Bu Məmmədli Lalədir. Onun 28 yaşı var və o interyer üzrə dizaynerdir. Lalə işində sözün əsl mənasında peşəkardır. Elvin Abbaslı böyük bir şirkətin kibir təhlükəsizliyi üzrə mütəxəssisidir. O, şirkətin bütün məlumatlarının təhlükəsizliyinə məsuldur. Atel administratoru Selin Sabirqızı turizm sayəsində müasir biliklərə malik olan mütəxəssisdir. Tanış olun, Murad Cavadov. O, gördüyünüz bu avtoservisin sahibidir. Avtomobil təmiri sayəsində öz sözünü demiş peşəkardır. Onlar hər biri yüksək texniki peşə məzunlarıdırlar və öz işlərində mütəxəssisdirlər. Siz də öz sevdiyiniz peşənizdə yüksəlmək istəyirsinizsə, gələcəyinizi bizimlə qurun. Yüksək texniki peşə. Peşənlə zirvəyə yüksəl.